Əvəz Zeynalının həyat yoldaşından, Əvəz Zeynalından bağlı bəzi açıqlamalar gəlib. Bilirsiniz ki, Əvəz Zeynallı hal-hazırda Türkiyədə müalicə alır. Video görüntülərini biz də görmüşük, arıqlayıb, rəngi saralıb. Mən bir neçə dəfə müşahidə etdim, belə deyərdim ki, əlləri də əsirdir. Biz nə deyək? Biz insanlarımıza, Azərbaycanlılarımıza hər birisinə Allah şəfa dilirik, Allahdan şəfa dilirik. Ayaq üstə durmağı bacarsınlar, sağlamlıqları bərpa olunsun, sağlam olsunlar. Həyat yoldaşı deyib ki, 3 gündür kimyoterapiya qəbul edib. 3 dəfə, 3 gün. Ötən gün vəziyyəti normal idi. Axşam saatlarında səhhəti pisləşdi. Həkimlər deyir ki, 3-4 gün belə ola bilər kimyoterapiyada. Sonra insanlarda halsızlıq olur, taqətsizlik olur. Çünki mənim ailəmdə də bunlar olub, yaşayıblar. Həyat yoldaşım onkoloji xəstə olub, qardaşım, bacım, əmim, nənəm. Demək olar ki, çox qohum əqrabam onkoloji xəstə olub. Onlar da bax bu halları yaşayır. Bunu teleqraf açıqlamasında xərçəng xəstəliyi ilə mübarizə aparan jurnalist Əvəz Zeynalın həyat yoldaşı Məlahət Zeynallı deyib. Əvəz Zeynallı bağırsaq xərçəngindən əziyyət çəkir və Ankarada müalicə alır. Yenə də deyirəm, Azərbaycanlımızdır. Hər bir Azərbaycanlıya şəfa diləyirik. Sara Səfra Bahadurdan bu qədər, o cümlədən Əvəz Zeynallıya da şəfa diləyirəm.